İyulun 14-də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dayanıqlı və Operativ Sosial Təminat Agentliyinin Abşeron Dost Mərkəzinin açılışı olub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev açılışda iştirak edib. Dost mərkəzləri qısa zamanda vətəndaşlarımızın etibarını qazanıb. Bugün bu mərkəzlərin sırasına Abşeron Dost Mərkəzi də əlavə olunub. Bu, sayca 5-ci mərkəzdir. Sosial xidmətlərin innovativ yanaşmalara əsaslanan modelin çevik və optimal mexanizmlər üzərində qurulması Azərbaycanın yeni brendinin spesifik cəhətləri sırasındadır. Yeni Abşeron Dost Mərkəzi də özündə bu xüsusiyyətləri tam əks etdirir. Ümumilikdə 445 mindən çox şəxsin dost mərkəzlərinə müraciəti nəticə etibarilə 97,4% göstərici ilə vətəndaş məmnunluğuna səbəb olub. Birinci xanım Mehriban Əliyevanın təşəbbüsü ilə irəli sürülən və Prezident İlham Əliyevin 2018-ci il 9 avqust tarixli fərmanı ilə yaradılan dost konsepsiyası çərçivəsində istifadəyə verilən növbəti mərkəzdə vətəndaşlarımız məşğulluq, pensiya, sosial müavinət və təqaüdlər, sosial xidmətlər, əlillik, tibbi sosial ekspertiza və reabilitasiya, sosial sığorta, əmək münasibətləri, həmçinin sosial hüquqi, sosial məişət xidmətləri, sosial pedaqoji xidmət olmaqla ümumilikdə 152 adda xidmətdən rahatlıqla yararlana bilərlər. Qeyd edək ki, maraqlı memarlıq layihəsi olan yeni dost mərkəzində gün ərzində təxminən 400 vətəndaşın qəbul edilməsi üçün hər cür şərait yaradılıb. Bu prosesi 120 nəfərə yaxın işçi heyəti və 50 könüllü həyata keçirəcək. Dost mərkəzlərinin daha bir əhəmiyyəti əsas təbəqədən olan vətəndaşlara dövlət qayğısını özündə əks etdirməsi ilə bağlıdır. Yaxın 2 ay ərzində Dost Mərkəzində Prezident İlham Əliyevin bu ilin iyununda imzaladığı fərmanla yaradılan Vahid Əlaqələndirmə Mərkəzi fəaliyyətə başlayacaq. Burada şəhid ailələrinə və qazilərə 7 qurum üzrə 26 xidmət göstəriləcək. Onların əlavə xərclərə və vaxt itkisinə yol vermədən bu xidmətlərə əl çatanlığı təmin ediləcək.